Gəzirdik şəhərdə. Orada bir Varaşilov küçəsi vardı. İndi deyəsən Yusuf Məmmədəliyev küçəsi adıdır şey. Gəldik orada gördük ki bir zaks var. O zaksa getdik. Nə şahid vardı, nə başqa iştirakçı vardı. Heç kəs yox idi. Bir kadın oturmuşdu. Dedi ki biz kəbin kəstirmək istəyirik. Dedi yaxşı gəlin oturun. Kəbin kağızımızı verdilər. Mişka konfeti vardı, yadınızdadır. 1 kilo Mişka konfeti aldım, mənim yadımdadır. Oradan piyada gəldik. Dəniz kənarında Zərifə xanımın ailəsi yaşayırdı. Onların evinə, onlara dedik ki biz artıq kəbin kəstirmişik. 1 kilogramda Mişka gətirmişəm ki ağzınızı şirin eləyəm.